Salam dəyərli dostlar, bugündən etibarən 5-ci sinif dərsliyindən mövzu və tapşırıqların izahını verəcəyik. Mövzunun və tapşırıqların izahını sizə Anar müəllim verəcək. Anar müəllimlə çalışın, yaxşı yola gedin, çox əsəbləşdirməyin, kanala abunə olun deyəndə də abunə olun. Müəllim, başlayaq. Anar müəllim mənim qrup yoldaşımdır, həm də yaxın dostumdur. İnşallah bundan sonra Anar müəllimi kanalımızda çox görəcəyik sizi. Çalışacaq ki, kitabın başdan ayağa izahını verək. Hə, müəllim, başlayırsan, yallah başla. Bugünkü dərsimiz əsl dost hekayəsidir. Uşaqlar, gəlin əvvəlcə bu hekayəni oxuyaq. Görək bu hekayədən nədən danışılır? Əsl dost. Vasif və Leyla dostluq edirdilər. Onlar bir sinifdə oxuyur və bir həyətdə yaşayırdılar. Çox vaxt dərslərinə birgə hazırlaşır, gəzməyə də bir gedirdilər. Yay tətili idi. Bir gün Leyla Vasifə dedi: Vasif, mənim əmim sirkdə işləyir. Akrobatika üzrə məşqçidir. Bu gün məni də özü ilə sirkə, məşqə baxmağa aparacaq. İstəyirsən, bir yerdə gedək. Vasif sevindi. Bu lap yaxşı olar. Mən sirki çox sevirəm. Onlar Mərdan əmiyə qoşulub sirkə getdilər. Sirk elə böyük və möhtəşəm idi ki, məşqin başlanmasına yarım saat qalmışdım. Uşaqlar sirk meydançasından çıxıb pərdə arxasına keçdilər. Buradakı qəfəslərdə müxtəlif heyvanlar var idi. Dostlar maraqla onlara baxırdılar. Vasifin başı heyvanlara qarışmışdı. Bir də baxdı ki, Leyla yanında yoxdur. Yenidən sirk meydançasına qayıdan Vasif burada dəhşətli bir səhnənin şahidi oldu. Böyük qonur ayı iri pəncələri ilə Leylanı tutub dəyirmi stolun üstünə çıxmışdı. O, bərkdən nərildiyirdi. Yazıq qızcığazın isə heç səsi də çıxmırdı. Elə bil qorxudan dili tutulmuşdu. İşin təsdiyindən ətrafda heç kim yox idi. Vasif var gücü ilə Mərdan əmi deyə çığırdım. Amma Mərdan əmidən səs soraq yox idi. Ayı isə Leylanı daha da yuxarı qaldırır, sanki onu yerə çırpmağa hazırlaşırdı. Mətn daxili birinci sual. Sizcə bu hadisə nə ilə bitəcək? Yəni siz gözünüzün önündə canlandırın. Ayı şu uşaq idi, hə? Aha, Leylanı. Leylanı əlində tutub göyə qaldırır. Daha da yuxarı qaldırır. Təsəvvür qaldırır da. Qaldırır. Yavaş-yavaş qaldırır. Atıram abi. Yavaş yavaş yuxarı qaldırır. İndi özünüz düşünün, yəni ola bilər siz mətni oxumusunuz. Sizcə bunun sonu nə ilə bitə bilər? Ya uşaq orada çırpacaq uşağı yerə, yoxsa turlayacaq başqa bir ayı, ayı gəl bu bir yerdə böyük. Məncə burada hekayə öz fikrimcə, yəni nişbin sonluqla bitəcək. Yəni Leyla bir yolla ayının əlindən qurtulacaq, xilas olacaq. İndi gəlin özü xilas edəcək yoxsa kimsə edəcək? Yəni ki, kimsə ayı özü. Variantlar var. Yəni ki, kimsə xilas edə bilər. Məncə ola bilməz. Ola bilməz. Məncə onu kimsə onu xilas edəcək. Mərdan, heç Mərdan da xəbər yoxdur. Mərdan yox, Mərdan gedir. Xəbər yoxdur. Aha. İndi gəlin hekayənin davamına baxaq. Nəhayət Vasif cəsarətini toplayıb ayının çıxdığı stola yaxınlaşdı. Var gücü ilə stolun bir tərəfindən yapışıb qaldırdı. Ayı sürüşüb yerə yıxıldı. Leylanı əlindən buraxdı. Vasif Leylaya tərəf qaçıb onu ayıdan uzaqlaşdırmaq istəyəndə qız təəccüblə dostunun üzünə baxıb "Sən nə edirsən?" dedi. Bu vaxt qəribə bir hadisə baş verdi. Ayı "Vay belim" deyə qışqırdı. Bu, Mərdan əminin səsi idi. Sən demə, o, ayı paltarı... Mərdan əmi buna görə yox imiş. Sən demə, o, ayı paltarı geyinib, qardaşı qızını bir qədər əyləndirmək istəyirmiş. O, gözləmirdi ki, Vasif onu əsl ayı ilə səhv salar. Səs küyü eşidib gələn sirk ustaları məsələnin nə yerdə olduğunu biləndə gülüşdülər. Leyla da onlara qoşuldu. Vasif isə özünü itirmişdi. Bilmirdi gülsün, yoxsa Mərdan əmidən üzr istəsin.
Bu zaman Mərdan əmi ayağa qalxdı. Leyla ilə bircə Vasifə yaxınlaşdı. Onun əlini sıxıb, "Afərin Vasif," dedim. Mənim sən də günah kimdədir? Burada günah. Onu sirkə aparanda da. Onu sirkə aparanda da yəqin ki günah. Məncə Mərdanda da günah. Sən kim deyirsən ki daha? Belə zarafat olar. Kaldım sırpılar. Aha. "Afərin Vasif," dedi və üzünü Leyla'ya tutdu. "Qızım, Vasif əsl dostdur. Onunla kəşfiyyata da getmək olar." Gülzar İbrahimova. Gəlin burada baxaq ikinci tapşırığa. "Onunla kəşfiyyata da getmək olar" cümləsini izah edin. Bu cümləyi izah eləməmişdən qabaq, gəlin burada yazılan kəşfiyyata sözünün mənasını görək, nə mənasına baxaq, görək kəşfiyyat sözünün mənası nə deməkdir? Kəşfiyyat sözü kəşf sözündən yaranıb, mənası düşmənin yeri və qüvvəsi barədə məlumat əldə etmək üçün bir qrup əsgər tərəfindən həyata keçirilən əməliyyatdır. Eşitmisiniz kəşfiyyatçılar, böyle üzərinin karbon şeylər bunlar gelirlər. Eşitmisiniz yəqin də montajda orxan yerin orada bir kəşfiyyatçı qoyacaq, hə? Anar müəllim müharibədə olub, hə? Hə, kəşfiyyatçını kəşfiyyatçını çox görmüşsən, yəqin ki orada. Hə, rast gəlmişik. Kəşfiyyat zamanı, yəni əsgərlər düşmən tərəfə keçirlər və belə deyək, orada onların başına hər cür hadisə gələ bilər. Yəni hər cür təhlükə ilə üzbəyüz qala bilərlər. Kəşfiyyatçı, yəni qorxmaz, igid, mərd, cəsur olmalıdır. Yəni hansısa bir çətinliklə, təhlükə ilə rastlaşanda öz canını xilas eləmək naminə yoldaşlarını ayağa verməməlidir, onları satmamalıdır. Deməli bu cümlədən də belə qənaətə gəlmək olar ki, yəni kəşfiyyata getdiyin adam da etibarlı adam olmalıdır, güvənli adam olmalıdır. Belə adamlar həyatda da, dostluqda da sədaqətli olurlar, dostluqda da möhkəm olurlar. Sonra gəlir üçüncü. Akrobatika sözünün mənasını müəyyənləşdirin. Digər sirk sənət növləri haqqında məlumat toplayıb kiçik izahlı lüğət tərtib edin. Akrobatika Yunan sözüdür. Gimnastika və sirk sənətinin növü deməkdir. Uşaqlar, yəqin ki, televizorda topla, iplə hərəkət edən gimnastları görmüsünüz. Onların məşğul olduğu idman növü gimnastika adlanır. Elmi adı isə akrobatikada deyirlər. Bu haqda, üçüncü tapşırıq haqqında bu qədər. Sonra gəlir dil qaydaları. Dördüncü. Əsl dost hekayəsində hansı obrazın adı zingiltili samitlə başlayıb, kar samitlə bitir? Aha, buradakı obrazlardan Vasifdir. Gəlin yazaq onu bura, qabağına. Vasif, obrazlar. Mərdan, Leyla. Leyla. Bu obrazlardan görə hansı obrazın adı cingiltili samitlə başlayıb, kar samitlə bitir. Birinci baxaq Vasif sözünə. V cingiltili samitdir. Sonuncu samitə baxaq. F. Bu isə kar samitdir. Kar qarşılığı. V. Deməli bizim cavabımız budur. Yəni o biz sözlərə baxaq. Mərdan sözündə M. M. Bu cingiltili samitdir. Sonuncu samiti N samitidir. Bu da cingiltili samitdir. Bunlara yəni sonor samitləri deyilir dilimizdə. Leyla sözündə isə L zingiltili samitdir. Ancaq sonuncu hərfi saitlə bitir. Deməli bizim düzgün cavabımız Vasif sözüdür. Sonra gəlir samitlərin növləri. Samitlərin növləri. Ümumiyyətlə, samitlər haqqında qısaca bir məlumat üçün deyim ki, Azərbaycanda samitlərin iki növ var. Kar və cingiltili samitlər. İmumi sayı 23 hərflə 23 samit var. Ancaq 25 samit səs dilimizdə. Niyə 25 samit səsdir? Orada kaşdırik və xışdırik səslər var ki, onların qarşılığını hərflə ifadə eləyə bilmirik. Ona görə onlar səslər sayılır. Burada isə yazılıb ki, Azərbaycan əlifbasında samit səsləri işarə edən 23 hərf var. Lakin dilimizdə bu səslərin sayı daha çoxdur. Çünki işləndiyi sözdən asılı olaraq Q hərfi 3 səsi ifadə edir.
Kənd sözündə ç səsini ifadə edir. Konsert sözündə qayışdırıq səsini ifadə edir. Məktəb sözündə isə məxxişdirik səsini ifadə edir. Bundan əlavə məlumat üçün deyim ki, ç hərfi həm də y səsini ifadə edə bilər. Baxın, belə bir nümunə yazın. Kürək ağrısın. Ağrısın. Sözün sonu ç samitinlə bitir və saitlə başlanan şəkildə gəldiyinə görə burada ç samiti y kimi tələffüz olunur. Y samiti. Bir də yazaq 8. 8. 8 sözündə qoşa ç samiti gələndə isə ikinci ç onun zingiltili qarşılığı kimi, yəni g samiti kimi, c səsi kimi tələffüz olunur. Dilimizdə h səsindən başqa bütün kar samitlərin zingiltili qarşılığı, l, m, n, r səslərindən başqa bütün zingiltili samitlərin kar qarşılığı var. H samitinə bəzən boğaz samiti də deyilir. L, m, n, r burun samitləri də adlanır. Samit səslərinin sayı 25-dir. Yəqin ki, bunu hər biriniz öyrənmişsiniz, bilirsiniz. Ona görə vaxt itirmədən gəlin keçək növbəti tapşırığa. Görək bizdən nə istəyirdi. 5-ci tapşırıq. Sözün son samitini öz qarşılığı ilə əvəz edin və yeni yaranan sözün izahını verin. Sənəd sözüm. Bunun son samiti D samitidir. D zingiltili samitdir, kar qarşılığı isə T samitidir. Gəlin bura bir T yazaq. T samiti. Sənət nə deməkdir? Sənət sözünün mənası odur ki, müəyyən bir sahə üzrə hazırlıq tələb edən peşə. Məsələn, belə deyim, müəllimlik sənəti var, hərbiçi sənəti var, bənnalıq sənəti var. Belə. Bəlkə uşaqlarımız orada, dostlarımız orada yazsın ki, kim hansı sənət istəyir yazsın. Görək müəllimliyi neçə dəfəyə? Səncə yazan, ezan olacaq müəllimliyi? Məncə müəllimliyi axır vaxtda tələbat yamana çox artıq. Polis. Hal hazırda, hə. Yazarlar. Sonra nə yazar? Həkimliyi yaza bilər. Həkimliyi çox yayılıb. Axır vaxtlar. Sonra başqa nə yazarlar? Mühəndisliyi. Mühəndisliyi də olar. Bəylərinizi gözləyəcək dostlar. Görək hansı peşəni daha çox yazarsınız. Amma bizi də qırmayın, arada müəllimliyi filan da yazar. Gəlin 6-cı tapşırığın izahına baxaq. Yalnız zingiltili samitləri və qalın saitləri bildirən hərfləri seçib dəftərinizdə yazsanız, Bakı ətrafında yerləşən qəsəbənin adı alınır. Yəni ki, hamımı, hər biriniz zingiltili samitləri və qalın saitləri bilirsiniz. Ona görə bunun üzərində çox vaxt itirməyə. Cədvələ baxsa, burada B zingiltili samitdir. Z zingiltili samitdir. V zingiltili samitdir. N zingiltili samitdir. İndi gəlin qalın saitləri seçək. Görək qalın saitlər hansılardır? U yazıram bura. O bir də A saiti. Bu da qalın sait. Deməli, başı ətrafında yerləşən hansı qəsəbənin adı alındı? Buzovna. Aha, bugünlük tapşırığımız bu qədər. Sağ olun. Növbəti mövzuların izahında görüşərik. Demək ki, bu dərsimiz də yekunlaşdı. Birinci dostlar, fikirlərinizi aşağıda bildirərsiniz. Dəyərlərinizi yazarsınız. İnşallah növbət dərsdə yaxın günlərdə sizə təqdim edəcəyik. Çalışacağıq ki, siz dərsi məktəbə dərsiniz olmazdan öncə sizə dərs təqdim edəyək ki, ora gedəndə siz də uzağa gedin, dostdan, tanışdan kim gördünüz, göndərin gəlsin kanalımıza, abunə olmağa. Hələlik, özünüzə yaxşı baxın, sağ olun. Sağ olun.